Azərbaycan əskəri səninləyik. Azərbaycan səninləyik. Dualarımız sizinlədir. Azərbaycan. Azərbaycanda olmasaq da ürəyimiz Azərbaycanla döyünür. Azərbaycan. Azərbaycan. Allah yardımcın olsun Azərbaycan əskəri. O körpə balalarımızın günahı yoxdur. Azərbaycan əskəri. Allah yardımcın olsun Azərbaycan əskəri. Mən bu gecə yatmamışam, Allahım, bütün günü danışmışam. Azərbaycan əskəri, Allah yardımcın olsun. Ali baş komandan, ver əmri, ver fövqəladə hallar eylə, qoy hamı gəlsin, qoy hamı bir olaq, Azərbaycan üçün döyüşə. Vallah mən də gələcəm, vallah mən də gələcəm könüllü döyüşmək üçün. Azərbaycan bizimdir, suyuyla, havasıyla, torpağının üstündə doğulub büyünmüşük. Bu vətən bizimdir, bizim vətənimizdir. Bir qarış torpağını da düşmənə verməməliyik. Orada babalarımızın, orada atalarımızın qəbri var. Azərbaycan əskəri, irəli, güvənirik sənə. Allahım, məni bu gecə ürəyə partladı Allahım. Allahım, bir Instagrama girə bilmirəm Allahım. O ölən körpələrin günahı nədir Allahım? Körpə balaları nə əziyyətlə zülümdən böyünən körpə balaların günahı nədir Allahım? Yalvarıram sənə. Yalvarıram Allahım. Yalvarıram sənə Allahım. Yalvarıram sənə. Dualarımız səninlədi Azərbaycan əsgəri, körpə balalar. Bu cəsarətinizə heyranam, ürəyinizə heyranam Allahım. Xatırladım 92-ci ildə. O Qarabağ döyüşlərini xatırladım. Atamı şəhid olmasın.